Hər binanın bir tarixi, hekayəsi var. Getdiyimiz yerlərdə qədim və müasir tikililərin şəhərə qatdığı gözəlliklərlə qarşılaşırıq. Elə bu möhtəşəmlik də məndə hər zaman böyük maraq və təəssürata səbəb olub. Beləliklə, mən də öz arzularımı və xəyallarımı qurmağa başladım. Materialları birləşdirib, fərqli detalları bir-birinə uyğunlaşdırıb, ayrı-ayrı hissələri quraşdırıb, daşı daş üstə qoyub, inşa edib yenilik ortaya çıxarmaq qürur vericidir. Təsəvvür edin ki, gələcəkdə yaşayacağınız evi mən görürəm və qururam. Çertyoj üzərindəki planları reallığa çevirmək mənim işimdir. Bugün dünya dəyişir. Ölkəmizdə iri tikinti layihələri həyata keçirilir. Sənaye parkları yaradılır. Qarabağımızı yenidən qururuq. Nəhəng şəhərlərin, kəndlərin, ağıllı evlərin tikildiyi bir dövrdə mənim ixtisasıma çox ehtiyac var. Binaların tikintisi və istismarı ixtisasını seçərək tikinti işləri ilə məşğul olmaq istəyirdim. Bu ixtisas üzrə bacarıq və səriştələri peşə təhsil alaraq öyrəndim. İndi tikinti sahəsi üzrə peşəkar formada memarlıq, layihələndirmə işləri görürəm. Öyrəndim ki, fərqli düşüncə tərzi, bilik, bacarıq və materiallar istənilən ərazini maraqlı layihəyə çevirə bilir. Hamınızın bildiyi adi daşdan və materialdan maraqlı üslub və formalar düzəltməyi bacarıram. Öyrəndim ki, gördüyün işin təkcə özünə yox, hər kəsə xeyri olmalıdır. Gələcəyin peşəkarı ol.